3 gündən sonra zəng gəldim təhqiqatçı qaym ofisinə bildirdim ki, bəs Hüseyn müəllim, yadıma düşdü xatırladım maşın markasını. Şeyə də baxın. Yəni bir ay tamam oldu dedim özdə. Bura qədər ki, yancaq doldurma məntəqəsi var orada. O kameraya baxsaz orada çıxacaq da. Yəni onun müddəti bir aydır. Bir aydan sonra silinir. Gəlin vaxtı ikən gedək. Gəlmədilər. Kanalımıza müraciət edən Kamal Cəlalov bildirir ki, 24 sentyabr 2021-ci ildə Suraxan rayon Hövsan qəsəbəsi ərazisində onu avtomobil vurub və onu xəstəxana əvəzinə aparıb tənhalıq bir əraziyə atıblar. Əlavə edir ki, yoldan keçən sakinlər onu xəstəxanaya çatdırıb və ona yardım göstərilib. Şikayətçi deyir ki, işi araşdıran təhqiqatçı İbrahimov Hüseyn heç xəstəxanaya belə gəlməyib və ondan polis bölməsinə gəlməsini istəyib. Vətəndaş kanalımız vasitəsilə Daxili İşlər Naziri Vilayət Eyvazova və Baş Prokuror Kamran Əliyevə müraciət edərək, onun işinə düzgün baxılmadığını və yenidən araşdırılmasını, ona köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Hər kəs salamlayıram. Mən Cəlalov Kamal Qürbətoğlu. Mənim müraciətim Azərbaycan Respublikasının Daxili İşlər Naziri Cənab Vilayət Eyvazova və Azərbaycan Respublikasının Baş Prokuroru Cənab Kamran Əliyevə. Deməli, 24 sentyabr 2021-ci ildə Suraxan rayon Hövsan qəsəbəsində avtomobil vurub mənim. 2 nəfər şəxs olub, xəstəxana adına avtomobilə qoyub, məni aparıb Baksol yolunda, Binəqədər ərazisində, Baksol körpüsü deyilən ərazidə Zibilxananın böyrünə tullayıb qaçıblar. Yoldan keçənlərin köməkliyi ilə 102 polis xidməti təcili tibbi yardım göndərib arxamıza. Mən travmatik şok yaşayırdım. Ayaq sınıq, iki yerdən nə baş verdiyini bilmirdim. Onu da deyim ki, yəni xəstəxanaya arxamıza bir polis gəlmədi. Sabah söyüdü, Suraxan rayon polis idarəsinin təhqiqatçısı İbrahimov Hüseyn zəng elədi ki, bəs sən gəl bizə at verə bilərsən, dedim, bəs qardaş, mən xəstəxanadayam, travmatologiyadayam, mən bilirsiniz vəziyyət necədir, mən ora necə gəlim? Siz gəlməsiniz də, yəni bura qanunla bir xəstəxanaya ki, bir hadisə harda olur, bəlkə ölmüşəm mən? Gəlmədilər. 3 gündən sonra mən bir təhər bir maşın tutaraq getdim polis idarəsinə, izahat yazdım, düz izahatda bildirməmişəm maşın markasını. Yəni, yüksək dolacaqlı keydicilər, travmatik şok yaşayan bir insan. 3 gündən sonra zəng gəldim təhqiqatçı qaym ofisinə bildirdim ki, bəs Hüseyn müəllim, yadıma düşdü xatırladım maşın markasını. Yəni, belə gəlib mən bir maşınla aparın, yolu da göstərim, yolu işləyin də, yəni kameralar da var. Akortun qarajın yanında teşey var, beton yolda, teşeyə də baxın. Yəni, bir ay tamam oldu, dedim özdə, bura qədər ki, yancaq doldurma məntəqəsi var orada. O kameraya baxsaz, orada çıxacaq da, yəni onun müddəti bir aydır. Bir aydan sonra silinir, gəlin vaxtı ikən gedək, gəlmədilər. Bir iş bir aydan sonra istintaq idarəsinə getdi. İstintaqda da ilk müstəntiq olub Vüqar Babayev. Vüqar Babayev gəldi, getdik teşeyini göstərdim, yolu göstərdim. Elə o ki, Vüqar Babayev işi dəyişdi, oldu baş əmrət müfəkkili, iş getdi Orxan Allahquliyevin icraatına, müstəntiq Orxan Allahquliyevin. Orxan Allahquliyev də materialı hərəkətsiz saxladığı üçün Suraxan prokuroruna müraciət elədim. Cənab Rəşid Mahmudov özü cinayət işi açıb, 263.1-264-cü maddələrlə yazılıb, materialda da yazılıb ki, material hərəkətsiz saxlanılıbdır, müstəntiq hərəkətsiz saxlayıb materialı. 7-ci aya girib məni süründürürlər. Bu həftə həll olacaq, gələn həftə həll olacaq. Xahiş edirəm, cənab baş prokuror, cənab daxili işlər naziri, göstəriş verin. Bu cinayətkarı kim belə himayədarlıq eləyir? Cinayətkarın arxasında kim dayanıb? Niyə görə bu cinayətkarı açmırlar? Hamısı cəzalandırılsın, vətəndaşı niyə süründürürlər? Dövlət büdcəsindən onlara maaş ayrılır. Niyə işləmirlər? Mənə deyirlər maşının nömrəsini niyə götürməmsən? Qardaş, maşını mən deyirəm ki, mən elə bir ki, maşın vurmuşdu, ölmüşdüm. Bu ölüm işi bağlı mı qalacaqdı? Yetəri qədər ipucu vermişəm də, zəng elədim, bildirdim maşın markasını. Yəni, gəlin gedək apardıqları yolu göstərim. 7-ci aya girib məni süründürürlər. Bu həftə həll olacaq, gələn həftə həll olacaq. Gedirəm Suraxan rayon polis idarəsinin rəisinin qəbuluna, məni buraxmırlar rəisinin qəbuluna. Süleyman müəllim qəbuluna məni buraxmırlar. Vətəndaşı belə incitmək olmaz axı.